öz ailəmlə, öz şəhərimdə, öz evimdə, öz ailəmlə, öz sevdiklərimlə bir yerdə. Xaricə getmək fikriniz yoxdur? Yox. Niyə? Öz yerimizdə daha yaxşı, öz şəhərimizdə daha gözəl keçir məncə. Bakıda ailəmlə bir yerdə. Xaricə getmək fikriniz yoxdur? Xeyr. Öz Azərbaycanı heç ara dəyişmədən. Gözəl ölkələrimiz çoxdur dincəlmək üçün. Evdə. Azərbaycanda. Bəli. Xaricə getmək fikriniz yoxdur? Yox. Niyə? İmkan yoxdur. Yəni elə evdə. Yəni Azərbaycanda. Evdə də. Xaricdə getmək fikriniz yoxdur? Yox. Niyə? Çünki öz ölkəm daha gözəldir. Əslində, yeni il iş də keçirəcəm. Yəni, Azərbaycanda? Bəli. Xaricə getmək istəyirsən? Yox. Niyə? Çünki xaricə getmək imkan yoxdur. Elə burada, Azərbaycanda. Xaricə getmək istəmirsən? Niyə? Pul yoxdur. Getmək istəyərəm, yoxdur pul. Qızım, mən yerli Bakıda. Niyə? Bakı xoşuma gəlir. Xaricə keçirmək istəmirsən? Yox. Təbii halda Azərbaycanda keçirmək istəyirəm. Yeni ili. Düzdür, müəyyən adamlar istəyirlər ki, xarici ölkələrdə harası keçsinə. Amma Azərbaycan mənə həmişə doğmadı. Xaricdə keçirmək fikriniz yoxdur? Yox, hələ ki. Çünki həm işlərim çoxdur, həm kitablar üzərində işləyirəm. Və yəqin ki, Azərbaycanda inşallah.